Bakıda və Abşeron yarımadasında sentyabrın 23-də hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub-şərq küləyi əsəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə havanın temperaturu gecə 16-19, gündüz 23-27 dərəcə isti olacaq. Atmosfer tezliyi 760 mm civə sütunundan 757 mm civə sütununa enəcək, nisbi rütubət gecə 70-75, gündüz 50-55% olacaq. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq və dağətəyi rayonlarda qısa müddətli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 20-25, dağlarda gecə 5-10, gündüz 13-17 dərəcə isti olacaq.